La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah. Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. وَلَعْنَةُ اللّٰهَ لَا اَعْدَائِهِمْ اَزْمَئِينَ مِنَ الْعَانِ لَا لِقَائِ يَوْمِ الدِّينَ نَحْمَدُهُ وَنَسْتَعِينُهُ رَبِّ شْرَحْ لِي صَدْرِ وَيَسِّرْ لِي أَمْرِي وَاَحْلُلْ عُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي صَدَقَ اللّٰهُ الْعَلِيُّ الْعَظِيمُ. Allah Teala ibadet taatimizi kabul etsin. Allah Teala bizi dünya ve ahirette peygamber ve ehl-i beytinin ziyaret ve şefaatinden bir nesil eylemesin. Tamamen müminlerin müşküllerin hall eylesin, iltimas eyleyenlerin duaların kabul eylesin. Hastalarımıza şifayı acil inayet eylesin. Müminlere halaldan bolluca ruzu kismet eylesin, bereketli ömr ata eylesin. Allah dine kömək olanlara kömək olsun, dinin düşmənlərin məhvini abud eylesin. Ağamız İmam Zamanın zuhurunda təcil eylesin, bizi də ağanı tanıyıb ona kömək olub və onun qarşısında şəhid olanlardan qərar versin. İnşallah. Söhbətimiz Əli Əleyhisselamın İmam Həsən Əleyhisselama vəsiyyəti barəsində idi ki, keçən dəfə gəldik, çatdı o bir yerə. Həzrət buyurdu ki, elə ki bu dediklərimi bildin, məlumatın oldu, onda həf əl-kəmay, yəmbəqili mislikə ən yəfələh. Sənin kimi adamlara nə lazımdır eləmək, sən də onlardan eləcənə. O hal ki, o adamlar ki, onlar öz, demək olar ki, fisiqəri, xətəri, o az bir, demək olar ki, xətaları olan bir halda və qillətin məqdərəti və qüdrətinin azlığı halında və kəsrəti əcsi və ehtiyacının çox olan halında və əzimi hacətihi və kəsrəti əcsi acizliyinin çox olan halında və əzimi hacəti ilə Rəbbi Allahına ehtiyacının böyüklüyü halında fi tələbi taəti çalışasan, yəni sənin Allaha ehtiyacın çoxdur. Özün də acizliyin çoxdur, qüdrətin də azdır. Birə-bir halda sənin kimi adamlar və bu cür bu halda olan adamlar gərəni inəsinlər, Allaha xatir çox əməllər eləsinlər. Bir tələb itaəti Allah Taalaya ibadət itaət eləməliyi tələb eləsinlər. Vəl xəşyətimin uqubəti və Allahın o cəzasından qorxsunlar və şəfqətimin soxti Allahın qəzəbindən qaçsınlar, elə işlər görsünlər, elə əməllər eləsinlər ki, orada Allahın qəzəbi olmasın, çalışsınlar, Allahın qəzəbindən uzaq olsun. Yəni, Allah eləməmişkən bir adam Allahın qəzəbinə düşar olsa, onun nicat tapmağı nədir, çox çətindir. Yəni, insan bir əməl eləsə ki, Allahın əzabına düşar ola və Allahın əzabı ona aid ola, oradan da qutarmağı çətindir. Və deyir, bunların hamısını sən elə ginən Allaha ehtiyacın var, Allahın qarşısında acizsən, Allah səni sevir, Allah səni yaradıb və bütün məsləhət və uyğun sənə əmirlər eləyib, nəhilər eləyib. Ona görə da nəticə itibarından deyir ki, fəinnəhu ləm yəmur ki illa bəhəsənin və la yənhəkə və ləm yənhəkə illa ənqəbihin. Allah Taala ancaq səni yaxşılıqlara əmr eləyib və ancaq səni pisliklərdən çəkinir. Yəni, o şeylər ki, Allah deyib eləmə, onların hamısı pisdir. Onlar ki, Allah deyib elə, onların hamısı yaxşıdır. Allah bəndəsini sevir, ona bütün təminatını etməyə qüdrəti var. Allah Taala bəndəsinə mehribandır. Ona görə, onları ki, deyir elə, o bəndənin xeyrinədir. Onlar ki, deyir eləmə, onlar da yenə bəndənin xeyrinədir, yəni eləməməyi bəndənin xeyrinədir, etməsi bəndənin ziyanına olduğuna görə Allah Taala deyir ki, sən onları eləmə, mümkündür, sən elə fikirləşəsən,
ki, bularsan xeyr vədi, ya bularsan ziyan vədi, yox, elə deyir. Əsə ən təkrahu şeyin və həvə şərru, xeyrun ləqun və əsə ən tuhibbu şeyin və həvə şərrun ləqun. Bəzi şeylər var ki, siz onları dan acığınız gəlir, amma onlar sizin xeyr üzədir. Bəzi şeylər var, sizin onlardan xoşunuz gəlir. Onlar sizin nədir? Ziyanınızadır. Ki Allah Teala bilir və əntum la təlam, siz bilmirsiniz və həqiqətən də çox şeylər var ki, biz bilmirik və hətta onun ziyanın, xeyrin, ondan sonra ziyanının dərəcəsinin, xeyrinin dərəcəsinin biz bilmirik. Allah Teala ondan xəbərdardır, bilir. Hətta biz varlığa tapmamışdan qabaqda Allah Teala bilirdi ki, bunların hansı biz vücuda gələndən sonra bizim xeyrimiz olacaq ya ziyanımız olacaq. Onların hamısından xəbərdar idi. O ki, alimdir, o ki, qadirdir, o ki, mehribandır, o ki, rəhimlidir, o da ki, imkanlıdır. Onu zəif olan adam, bilməyən adam, qüdrəti olmayan adam, ehtiyacı olan adam gərək ona qulaq assın və onun dediklərini eləsin, əmələ gətirsin. Ondan sonra Həzrət axirətin tələbinin zərurəti barəsində bəzi sözlərə işarə edir ki, insanın yaşayışı ahirətdən ötürü olmalıdır. Dünya kiçik bir şeydir. Dünya dəyərsiz bir varlıqdır, ya məkandır, ya bir, necə deyərlər, bir yaşayış yeridir. Bu dünya məzrəətul ahirə, ahirətin əkin yeridir, ahirət bazarıdır. Biz ancaq keçən dəfələrdə dediyimiz kimi buradan körpü kimi istifadə eləməliyik, əkin yeri kimi istifadə eləməliyik, bazar kimi istifadə eləməliyik. Bu körpü bizi əsil yaşayış yerinə keçirtməlidir və bu əkin yeri bizim əsasən yaşayışımız haradır, oraya üçün ruzi yığmaqdan ötəridir və bu bazar ahirətdən ötəri alver eləməkdən ötürüdür ki, Allah Teala da buyurur, bəzi alverlər qazanmır, onlar həma rəbihət ticarət, onların ticarətləri nədir, qazanmayacaq, onlar ki, bizim ayələrimizi yaşlar ona və ayatına səmənən qəlilə ayələrimizi çox ucuz qiymətə satdılar. Biz onlara demişdik, məsələn, namaz qıl bizə, mənə ibadət elə, o getdi şeytana ibadət elədi, çox ucuz satdı ibadət. Biz demişdik, məsələn, bu halaldan ye, o getdi haramdan yedi, burada da çox ucuz satdı və bütün bu məsələlər, biz onu çox dəyərli yaratmışdıq, o getdi özün dəyərsiz elədi, çox ucuz satdı, yəni satdığının, yəni aldığın ölçəndə o nədir? Əslən, qazancı eləyən və qazancıda hesab olunmur, insan ələfi xosr, ola insan həqiqətən ziyankardır, illələzin amənu, məsələn, iman gətirənlərdən başqa, o iman gətirib salih əməl eləyənlər, həqqə və səbrə dəvət eləyənlər, onu iqamə eləyənlər, onu əmələ gətirənlər Allah Teala buyurur ki, qazanırlar. Amma qalanları hamısı nədir? Ziyankardır. Niyə ziyankardır? Çünki göz qabağındadır, bu əli boşdur. Ömründən, nəfəsindən, biligindən, istedadından istifadə eləməyib və olunan ona əmrlər ki, bilə-bilə ki, tam bunun məsləhətinədir, onun əksinə gedib və nəhiyyələr ki, tam bunun məsləhətinədir, onun da əksinə gedib və nəticədə də gəlib neynəyib ziyan edib. Bəs o dünyadan ötürü insan çalışsa 100% ziyankardır, o dünyada ahirətdən ötürü çalışsa insan xeyir ələ gətirə bilər və xeyir qazana bilər və Allah Teala da insanın dünyada çalışmağından ötürü ona köməklik eləmir. Ahirət üçün çalışanda Allah Teala neynir, ona kömək edir. Ona görə Həzrət söhbətinin bu hissəsində ahirət qazanmaq, ahirət tələb eləməyin zərurətinə işarə edir. Buyurur ki, ya bu nəyə, inni qəd ənbətükə əni dünya və halə, oğlum, mən sənə dünya və onun əhvalatın, onun halının hamısını xəbər verdim, elə bir şey qalmadı sən, bu dünyanın harasındansa xəbərdar olasan, onlardan bəzilərin sən özün yaşaya-yaşaya görürsən, dünyanın vəfasızlığın, dünyanın kiçiliyin və dünyanın vurduğu ziyanlar və dünyanın gündən günə bir vəziyyətə düşməsin. Bəzilərin eşitmirsən, bəzilərin təcrübə eləmirsən, bəzilərin də nədir?
haber verdim ben sana. Enbe'tuke ane dünya ve haliha. Dünya ve onun bütün hallarından sana ne dedim? Haber verdim. Sen dünyadan tam məlumatlı oldun ve zevaliha ve intiqaliha dünyanın zail olup aradan gitmeyi ve bir vəziyyətdən başka vəziyyətdə köçməyin. Bu gün ağladır, bir gün güldürür, bir gün aç qoyur, bir gün çox verir, bir gün az verir. Ki bir müxtəlif vəziyyətdə, ki bu dünya budur, etibarı yoxdur, təzəsi köhnədir, gülüşü, sevinci, kədərdir və bunun kimi məsələlər. Ki sən bunların hamısından xəbərdar oldun, səndən qabaqçılar, sənin atababaların, hətta müqəddəs adamlar da olublar, normal adamlar da olublar, mümin adamlar da olublar, hətta peyğəmbər olublar, imam olublar. Görürsən ki, heç biri bu dünyada yoxdur və sən də onların ardıcdan gedəcəksən. Bu da 100%-dir. Və ənbətükə ənil ahirəti və mə uiddəli əhli hafiha. Mən sənə ahirətdən də xəbər verdim. Dedim ki, əbədidir və Allahım da sənə ahirətdən xəbər verib. Və innə darəl ahirə ləhivəl həyvan. Allah Teala deyib ki, əsl həyat yeri o ahirət evidir, yaşayış oradadır. Və oraya üçün fətəzəbbədu fəinnə xeyrə zadə təqva. Allah Teala buyurub ki, artırın, çoxaldın, qazancın, qazanc eləyin, qazanın, yığın, toplayın. Amma nəyi? Təqvanı, fəinnə xeyrə zadə təqva. Bütün bu azuqələrin, tuşələrin ən xeyrisi təqvadır. İnsanın milyardlarla var dövləti ola, Allah yanında dəyəri yoxdur, amma zərrə qədər təqvası olsa, Allah yanında nədir dəyərlidir? İnnə əkrəməkum ində Allahı ətqaqum. Sizin ən hörmətdüz Allah yanında ən çox təqvalı olanlarızdır. Yəni Allah Teala insanların dəyərini onun təqvası ilə və onun əməli ilə hesablayır, dəyərin verir. Kimin təqvası ən yüksəkdir, ən yüksək balı və qiyməti Allah Teala ona verir. Kimin təqvası zəifdir, Allah ona uyğun. Kimin təqvası yoxdur, Allah onun barəsində deyir ki, ilayikə kəl ənam, bəlhum əzəl. Onlar heyvanat və ondan da nədir? Pistirlər. Ondan da aşağıdırlar. Çünki o heyvanın da dünyada ahirəti yoxdur və isə ahirətdən ötürü yaranmayıb, şuuru da yoxdur. Ancaq öz həvay nəfsinə qulluq eləyir, qarnına qulluq eləyir və bunun kimi o bəzi qərizi işləri əmələ gətirir. İnsan da gəlib ahirətin yadından çıxardanda və dünya üçün işləyəndə o da heyvan kimi yox, heyvandan da pis olur. Çünki heyvanı ahirətdən ötürü çalışmaq və ora cəzb eləməklik qüdrəti yoxdur, qüvvəsi yoxdur, ancaq onda şəhvət qüvvəsidir. İnsanda isə bu mələkutu qüvvə də var. Onun şəhvətli olsa müqabilində onun o mənəvi qüvvələri də var ki, onlardan istifadə eləmir. Ona görə də gəlir, nədir? Heyvandan da pis olur. Həzrəti Rəsulullah sallallahu aleyhi və aleyhi və səlləm buyurur ki, əgər insan, Allah Teala insanı yaradıb, ona əqil də verib, şuur da verib. Heyvanı yaradıb, ona ancaq nə verib? Şəhvət verib. İnsana isə həm şəhvət verib, həm əql verib. Ona görə də insan əgər əqlinə tabi olsa, gəlir nə olur? Demək, mələkdən də ucu olur, şəhvətinə tabi olsa, heyvandan da nə olur? Aşağı olur. Niyə görə? Çünki mələkdə şəhvət yoxdur. İnsan şəhvəti ilə mübariz eləyir, əqlin şəhvətinə qalib eləyir. O cəhətdən də gəlir mələkdən üstün olur. Çünki mələkin şəhvəti yoxdur ona mani olmağa. Amma insanın şəhvəti var ona mani olmağa, o da şəhvəti məqlub eləyir, gəlir çıxır hədəfə, olur mələkdən də yüksək. Amma şəhvəti əqlinə qələb eləsə, onda heyvandan da pis olur. Niyə? Çünki heyvanın ancaq şəhvəti var, əqli yoxdur. İnsanın şəhvəti insana hücum gətirəndə əqli onun qarşısını ala bilir. Bəs bu əqlindən istifadə eləmir şəhvətin əleyhinə, şəhvət də buna qələb eləyəndə gəlir, heyvandan da nə olur? Pis olur. Bu dünyanın işi nədir? Bu cürədir. Və ənbətükə ənil ahirə, ahirətdən də sənə xəbər verdim ki, bayaq dediyimiz kimi, əbədi yerdir, əbədi məkandır,
Allah Teala ahirətin məkan və yaşayış yeri olmağı barəsində bəzi yerdə məsələn nemət darül ahirə deyir. Ondan sonra nə yaxşı yerdir, nə yaxşı məskəndir falan. Bəzilərinin də barəsində deyir ki, beysə, pisdir, nə çox pis yer tutduz öz üçün, nə tez, nə çox pis məqam seçdiz öz üçün, nə pis pənahgah seçdiz öz üçün ki, yaxşıların barəsində danışanda ki, sizin yəni məkanınız 700 yer beşdə olacaq onu nəzərdə tutur və pislərin də barəsində danışanda onların cəhənnəmin nəzərdə tutur. Və mə uiddə li əhliha fiyhə, Allah Həzrət buyurur ki, mən sənə ahirətdən xəbər verdim və ahirətdə səndən ötürü Allah Teala nələr hazırlayıbdır, nələr tədarük eləyibdir, onların da hamısından nə elədim, sənə xəbər verdim ki, ahirətdə la şəmsə fiyhə və la zəmhərirə, nə istidən əziyyət çəkəcəsiniz, nə soyuqdan əziyyət çəkəcəsiniz, iradə elədiklər üzrün hər bir şey siz üçün orada var. Bütün rahatçılıq təminatınız var orada. Allahın razılığı var orada, rizvanullah var orada. Ən böyüğü də odur ki, siz oradakı nemətlərdən bezməyəcəksiniz. O nemətlər sizi yormayacaq. Dünyanın çətinliklərindən və dəyərsizliklərindən biri budur ki, dünyanın nemətləri nə qədər çox olsa, hətta nə qədər üstün də olsa belə, bir gün insan ondan bezir, bir gün insan ondan yorulur. Və görsən, o insanda bəzi çatışmamazlıq olur, daxilən narahatçılıq hiss eləyir ki, onu bu dünyanın varı ilə, dövləti ilə, pulu ilə, gəzintisi ilə, heç bir şey ilə iqna eləyə bilmir, doyuzdura bilmir, sakitləşdirə bilmir. Axırda nemətlərdən də insan nə olur? Bezir, əl çəkir. Yaxşı, amma ahirətdə bu cürə deyir, nemət çoxluğu ilə, üstü ondan sonra firavan olmağı ilə, ondan sonra tükənməməzliyi ilə orada insanı nə eləmir? Yormur və incitmir və əziyyətə də salmır. Ahirət həm pis cəhəti çox pisdir, yaxşı cəhəti də çox yaxşıdır. Pis əməl eləyən qəbirdə hesab kitabı çətin olacaq, bərzax aləmi çətin olacaq. Qiyamətə məşhur olmağı çətin olacaq, qiyamətdə hesab kitabı çətin olacaq, ondan da sonra gedəcək cəhənnəmə daxil olacaq, cəhənnəmdəki da məlumdur, onun heç bir yaxşı variantı yoxdur, hətta müqayisə eləməkliyə ki, burası orasından biraz yaxşıdır, burası da nədir, çox çətindir ki, aya cəhənnəmin nisbətən yaxşı yeri var, yoxdur, bu özü də bir dənə, mövzudur ki, bir şey ki, oddur, alovdur, vəttəqunarən və qudur hənnası vəl-hicarə. O oddan, o alovdan qorxun ki, onun o materialı, yanma materialı, belə deyək, qazlı odunu insanlar özüdür və daşlardır. Cəhənnəmdə elə bir boş yer yoxdur ki, gedəsən orada sən sığınasan, biraz rahatlaşasan, cəhənnəmi yandıran sənin özünsən, sənin cismindir, sənin günahlarındır. Sənin elədiyin pis əməllərdir. Ona görə orada hansı quşiyə, hansı kənara, hansı tərəfə geçsin, nədir? Sən oranı alışdırırsan və istiləyirsən o çətinliyi, yanıb kül olmanı, məhv olmanı özün-özü üçün yaradırsan. Ona görə orası çox çətindir və müqayisə eləyib nisbətən harasla rahatdır deyək, belə bir şey də yoxdur cəhənnəm mübarəsində. O elə axır beşdir də ki, yenə dediyimiz kimi, onun da yəni, tövsifi mümkündür. Allah Teala Quranda buyurur ki, sizin üçün ahirət dünyasında nələr saxlamışıq, hətta siz fikirləşəndə onun böyülücü, onun o dərəcəsi sizin zihninizdən də keçə bilməz. Çox böyük şeylər hazırlamışıq. Və mən uiddəli əhlihə fiyhə, mən sənə xəbər verdim. Ahirət əhli üçün orada ahirət əhli nələr gözləyir, bunların da hamısından nələdim. Səni xəbərdar elədim və cəhənnəm səni necə gözləyir, behiş səni necə gözləyir, cəhənnəm əhli səni necə gözləyir və behiş də əhli necə gözləyir, behiş də məmurlar, behiş də olan sənə xidmət eləyənlər, hamısı səni orada gözləyir Allahın izni ilə, bunların da hamısından sənə nəyədim, xəbər verdim və zərəftu ləkə fihim əl-əmsal li tətəbirə biha, və təhsub əliyə və sənin üçün bu şeylərin hamısından, dünyadan da, ahirətdən də misal vırdım
ta sən ibrət götürəsən, dünyanın pisliklərinə misal vurdum, ahirətin yaxşılıqlarına misal vurdum, dünyanın böyük-böyük qüdrətli adamlarını, vəzifə adamlarını, pullu adamlarını necə məhv, rəzil və xəzil eləməyin sənə misal dedim. Dünyanın fironları, nəmrudları, dünyanın müaviyələri, yezidləri nə qədər uzun hakimiyyət eləsələr də, nə qədər dərin hakimiyyət eləsələr də, nə qədər çox qüdrətləri də olsa bunların hamısın, bunlar zülmdə, fəsadda, Allahın bəndələri ilə, düşmənçiliyi ilə, ondan sonra zülmlə rəftar eləməkdə sərf eləyiblər bunlar. Allahın bəndələrinə zülm eləyiblər, insanların haqqını tanımayıblar və ona qail olmayıblar və ona riayət eləməyiblər, insanları az qoyublar, susuz qoyublar, vəzifələri, işləri, qüdrətləri böyüdücə zülmləri böyüyüb, bunların haqsızlıqları böyüyüb, bunların Allaha qarşı düşmənçilikləri böyüyüb, amma görürsünüz, nə qədər böyüsə də, nə qədər qüdrətləri artsa da, nə qədər hökumətləri möhkəmləşsə də, ətrafındakılar, onların tərəfdarları çoxalsa da belə, biz onları bir anda belə məhv eləmişik. İnkanət illa səyhətən vahidətən fəizafım xamidun. Elə bir dənə sihə olan kimi, bir dənə siqnal olan kimi hamısı məhv oldular, getdilər. Biz Fironu suda qərq elədik, ondan sonra Nəmrudu bir cürə məhv elədik, ondan sonra Yezidi bir cürə məhv elədik, Maviyəni bir cürə məhv elədik. 83 il Bəni Üməyyə hakimiyyət elədi, dünyaya vəlvələ, zəlzələ salmışdı onların hakimiyyətinin qorxusu. Elə puç oldular, elə məhv oldular, getdilər, özlərinin də xəbəri olmadı. Ya Bəni Əbbasilər və başqaları 70 illik kommunist rejimi dünyaya ağalıq eləyirdi və özünü dünyanın ən, demək olar ki, dəyərli bir hökuməti və qanunu hesab eləyirdi. Bir vaxt özləri gəldilər, bir həddə çatdılar, öz ideyalarını cəmaata çatdırmaq və öz məqsədlərini, qanunları cəmaata elan eləməkdən da özləri də utandı, özləri də xəcalət çəkdi. Bir vaxt gəldilər, başa düşdülər ki, biz də səhv eləyirik, biz Əhmədonu çox səhv eləyirik və məhv oldu, getdi day. Tək-tək adamların dilində adları qalıb ki, bir müddətdən sonra onlar da məhv olacaq, gedəcək. Bu, bunun dünyasının hakimiyyəti, dünyanın var dövləti də bunun kimidir. Nə qədər pullu, xəzinəli insanlar olub, o qədər insanlar olub, ambar-ambar qızılları, gümüşləri olub. Amma o çətin məqamlarda heç kim ondan istifadə eləməyib, eləyə bilməyib və o var dövlət də onların dərdinə dəyməyib, onların müşkillərini həll eləməyib. İnsanın milyardları var, görürsən, gəlir boğazından məsələn bir dənə yara çıxır, boğazı bağlanır. Mədəsində bir dənə problem əmələ gəlir, mədəsi öz funksiyasını itirir. Ya ifraz orqanlarında bir şey əmələ gəlir, gedicin, içdicin ifraz eləyə bilmir. Allah-u Teala ya bu başdan, ya o başdan bunun məsələsini bağlayır. Ondan sonra milyardlarla varı dövləti ola-ola gecə-gündüz oturur onlara, baxır ac qarnına və həsrət çəkir. Ya həsrətən əlil ibad Allah Quranda bəndələrə deyir ki, vay olsun onlara ki, biz hər hansı bir elçini göndərdik, onlar da başladılar istehza eləməyə, təkzib eləməyə. Onları da var dövlətləri müadar elədi ki, dursunlar bizim ayələrimizi təkzib eləsinlər, bizi istehza eləsinlər. Amma bir gün gəldi, özləri baxdı, gördü ki, o, nədir, varın bu dövlətin heç bir xeyri yoxdur. Oğul, mən bunların hamısını sənə dedim ki, nədir, milyardlarla pulu imkanı olan adam, gəlib axırda bir dənə balaca bir dərmana möhtac olub, o dərmanı da tapıb düzəldib buna, o qədər pulun müqabilində verən olmayıb, ya tapıbsa da bunun dərdinə dəyməyib. Dünya budur, hakimləri ora məhv eləyir, o cürə məhv eləyir, varlıların, var dövlətin o qədər dəyərsizləşdirir, bu var dövləti yığmaqdan ötürüb.
başlar kesmişti, kanlar dökmüşti, zulümler eləmişdi, o kadar insanları az koymuşdu. Ama görürsen büyünler gelip özü az kalıp, özü de var dövlətiyle baş ve baş zan verir, var dövləti ona yeniyə bilmir, kömək eləyə bilmir. İnsanlar kimlərə görəsa dünyasını satır, kimlərə görəsa ahirətini satır dünyasına və övladına görə görürsən nələr eləyir, amma gəlir can verəndə övlad durur onun başının üstündə. İstəsə də kömək eləyə bilmir. Bəzilərində heç övladı başının üstündə olmur, bəzilərdə hətta başının üstündə olanda da övlad zahirən qəmgin də olsa daxilində, amma görürsən bir sevinci olur ki, dədəm ölür, day bundan sonra məsələn əlim ayağım açılacaq. O dünyanın vəfası budur. Mən də sənə həm dünyanın misalını çəkdim, həm ahirətin misalını çəkdim. Və tətəbirə bu hata, ondan nə edəsən? İbrət götürəsən və nəticə çıxardasan, bu dünyadan əli dolu köçəsən, ahirət evinə də əli dolu gələsən. Və bu dünyaya gəldiyin kimi bu dünyadan getməyəsən. Necə Lüt əli boş gəlmişdin bu dünyaya, bu dünyadan da Lüt və əli boş nə edəmiyəsən, getməyəsən. Dünyaya gələndə zahirən əlin boş idi, amma Allah sənin daxilində bir dənə böyük sərvət və var dövlət qərar vermişdi ki, sən gələcən, ağıllı olacaqsan, şuurlu olacaqsan, Allah səni mücəhhəz eləmişdi istedadlarla, gəlib ondan qazanasan, yığasan, aparasan, onların heç birindən düzgün istifadə eləmədin, nəfs və nəfəs və istedad və fitrət və hamısını israf elədin, pis yollarda və şeytanın ibadət və itaətində xərclədin. O, dünyanın işidir, insanları bu cürə alladır. Bu, dedim misalların sənə ki, tabuların hamısından ibrət götürəsən və bunlardan çəkinməlilərdən çəkinəsən və əmələ gətirməliləri də əmələ gətirəsən. Allah Taala bizi yaxşı əməl eləyənlərdən qərar versin inşallah, özünə yaxşı bəndələrdən qərar versin inşallah, ahirətimizi dünyamıza satanlardan qərar verməsin, dünyamızdan faydalı istifadə edib ahirətimiz üçün azuqə və tuşə yığanlardan qərar versin. Allah bizi dünyadan əliboş yola salmasın, ahirətimizi abad eləsin inşallah, amiz imam zamanın zuhurunda təcil eləsin. Və salamu aleykum və rəhmətullah və bərəkatuh. Allahümme salli ala Muhammed və ali Muhammed. La ilahe illallah Muhammedun Resulullah Aliyyun Veliyyullah Ali Veliyyullah.